Sağlam səhər. Sağlamlıq üçün lazım olan hər şey. Sponsor Başa Sığorta. Sabahınız xeyir olsun dostlar, gününüz aydın olsun. 93 FM-də Sağlam Səhər efirdədir. Sizinlə studiyada mənəm Qumru və Paşa Sığortanın sponsorluğu ilə Sağlam Səhərimiz başlayır. Steve Jobs qeyd edir ki, innovasiya liderlərlə izləyicini ayıran əsas fərqdir. Səhiyyə sistemimizdəki rəqəmsal innovasiyalarsa bizi saxta və keyfiyyətsiz məhsullardan qoruyan ən böyük qalxandır. Bugün məhz dərmanların izləmə və təqib sistemindən, belə deyək, yəni hər bir həbin rəqəmsal pasportundan bəhs edəcəyim. Qonağımız Səhiyyə Nazirliyi Analitik Ekspertiza Mərkəzinin dərman vasitələrinin təqib və izləmə şöbəsinin müdürü Səid Fərzulayevdir. Sabahınız xeyir olsun Səid bəy, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Mən də ilk növbədə bizi dinləyən bütün dinləyiciləri salamlayıram. Günləri uğurlu və xoş olsun. Burada olmaqdan da məmnunam. Çox sağ olun dəvətinizə görə. İnşallah düşünürəm ki, bu gün müzakirə edəcəyimiz mövzu bizim cəmiyyətimiz üçün çox faydalı və çox aktual bir mövzudur. Çox təşəkkür edirəm Səid bəy. Elədir ki, var ümumiyyətlə nə qədər belə deyim, xəstəlikdən qaçmağa çalışsaq da hər zaman bir ayağımız apteklərdədir. Hər zaman hər birimizin evində bir dərman qutusu ən azından var. Aldığımız dərmanlar hardan gəlir, hara gedir, təhlükəsizlik zənciri necə qurulur? Bütün detalları birazdan canlı yayımda eşidə biləcəksiniz. 055 93 490 93 isə bizim WhatsApp nömrəmizdir dostlar. Siz də suallarınızı yazıb göndərə bilərsiniz. Saat 10-a qədər Səid bəy sizin suallarınızın hər birini cavablandıracaq. Odur ki, vaxt itirməyin, dərhal elə 93 FM-ə bizim efrimizə Sağlam Səhərə qoşulun. Səid bəy, əslində texniki dildə belə deyək, tez-tez eşitdiyimiz bu dərman vasitələrinin təqib və izləmə sistemi nədir? Gəlin bunun bir açılışını verək və sıravi vətəndaş üçün bu nəyi dəyişir? Təqib və izləmə sistemi hal-hazırda bir çox inkişaf etmiş ölkələrdə tətbiq olunan bir sistemdir. Bu sistem nəyə imkan verir? Bu sistem ilk növbədə imkan verir ki, həmin dərman vasitələrinin dövriyyəsinə rəqəmsal nəzarət təmin olunsun. Yəni onların istehsalından son istehlakçıya qədər olan bütün hərəkət zənciri boyu rəqəmsal şəkildə həmin hərəkəti izlənilir və dövlət qurumu tərəfindən nəzarət olunur. Bu da nəticədə vətəndaşlarımıza daha keyfiyyətli, daha effektiv və dövriyyənin təhlükəsizliyi təmin olunur. Səhiyyə sahəsində sırf götürsək, bax bu sistemin tətbiqi bizim səhiyyə sektoruna hansı üstünlükləri gətirir və gətirəcək irəliki zamanda? Ən böyük üstünlüklərdən biri odur ki, bu sistem vasitəsilə biz dövriyyədə olan saxta dərman vasitələrinin satışının qarşısını almış oluruq. Bundan əlavə son istifadə müddəti bitmiş dərman vasitələrinin satışı bu şəkildə aradan qaldırılır və yaxud dövlət qeydiyyata alınmayan dərman vasitələrinin dövriyyəsi eyni şəkildə nəzarət təmin olunur və bu kimi bir çox üstünlüklərə malikdir bu sistem. Əslində artıq elə bir dövrdəyik ki, Səid bəy, tibb sahəsində də ən yaxşı təcrübələr sərhəd tanımır və hər bir ölkə, belə deyim, öz vətəndaşını qorumaq üçün müasir standartlara qaçır. Yəqin ki, bu dərmanların təqib izləmə məsələsində də biz tək deyilik. Çox maraqlıdır ki, hansı ölkələrdə başqa dərman vasitələrinin təqib və izləmə sistemi tətbiq edilir? Bu hal-hazırda dünyada geniş tətbiq edilən bir sistemdir. Ən çox inkişaf etmiş ölkələrdə biz bunlara Amerika Birləşmiş Ştatlarını, daha sonra Avropa İttifaqı ölkələrini misal gətirə bilərik. Eyni zamanda qonşu ölkələrdən Türkiyədə böyük bir təcrübə malikdir bu sistem vasitəsilə. Daha sonra bizim regionda bir çox qonşularımızdan yenə Rusiya Federasiyasıdır, Özbəkistan, Qazaxıstan, Qırğızıstan kimi ölkələrdə də bu artıq son illərdə tətbiq olunur. Və biz bunu tətbiq edilən zaman təbii ki, biz o beynəlxalq təcrübəni öyrənirik və beynəlxalq təcrübəyə uyğun bir şəkildə ölkəmizdə bunu tətbiq etməyə çalışırıq. Çox maraqlıdır ki, bu tip sistemlər ümumiyyətlə kənardan bizə məsələn asan görünə bilər, əlimizə məsələn də bu sistemi, amma bunun arxasında çox böyük bir iş prosesi dayanır, hətta bəlkə uzun illər dayanır. Yəni bir gün içində qurulan bir mexanizm deyil, yəqin ki, mərhələli şəkildə formalaşır. Nə vaxtdan başlayıb bu sistem Azərbaycanda və indi hansı mərhələdədir demək olar? Bəli, çox düzgün qeyd etdiniz. Ölkəmizdə bu sistemin tətbiqi başlanıb 2024-cü ilin yanvar ayından etibarən və mərhələ şəkildə bu davam etdirilir.
Biz ilk mərhələdə başlamışdıq müəyyən bir qrup preparatlar üzərindən. Bunlara psixotrop və güclü təsir edən dərman vasitələri aid idi. Biz həmin o dərman vasitələrinin izlənməsini həyata keçirməyə başladıq ilk mərhələdə. Daha sonra tədricən biz siyahını genişləndirməyə başladıq və hal-hazırda 130 adda dərman vasitəsinin izlənməsi həyata keçirilir. Növbəti ilin əvvəlindən etibarən bütün dərman vasitələrinin təqib və izləmə sisteminin vasitəsilə izlənməsinin gözlənilir. Adətən belə sistemlərdə, yəni bu mən belə düşünürəm ki, ilk növbədə ən riskli, ən vacib sahələr prioritetlər olur da. Maraqlıdır ki, bu mərhələli tətbiq olunacaqsa mərhələlərin prioritetləri nədir? Mərhələlərin prioritetləri ondan ibarətdir ki, ilk növbədə biz buradakı sistemin iştirakçılarının bu sistemə hazırlıq səviyyəsini qiymətləndirməliyik. Çünki burada bizim sistemin iştirakçıları arasında yerli istehsalçılar var, bizdə idxalçı şirkətlər var ki, hansı ki, həmin o dərman vasitələrini ölkəmizə idxal edirlər. Daha sonra onların topdan satış əczaçılıq müəssisələri var, bu dərman depoları dediyimiz həmin müəssisələr iştirak edir. Ondan əlavə olaraq onların istehlak olunduğu tibb müəssisələr, hamısı dövlət və özəl tibb müəssisələri burada iştirak edir və eyni zamanda onların pərakəndə satış həyata keçirilən aptek təşkilatları təbii ki, burada iştirakçılarımız arasındadır və biz bunların... Bunlar bu sistemin iştirakçılarıdır. Bəli, bu sadaladıqlarım bu sistemin hal-hazırdakı iştirakçılarıdır. Biz ilkin mərhələdə ona görə psixotrop və güclü təsir edən dərman vasitələrinə başladıq ki, orada müəyyən kütlə belə deyək də iştirakçısı var. Yəni onların sayı az idi. Çünki həmin o dərman vasitələrinin dövriyyəsinə Daxili İşlər Nazirliyindən xüsusi icazə alınmış yalnız müəssisələr tərəfindən həyata keçirilə bilər və onların sayı az olduğuna görə biz prioritet olaraq onlarla başladıq. Amma tədricən biz siyahını genişlədikcə artıq yeni iştirakçılar əlavə etməyə başlamışıq və dediyim kimi qiymətləndirmə zamanı əgər onların hazırlıq səviyyəsi tam olduğu halda biz artıq siyahını genişləndirərək növbəti dərmanları əlavə edirik siyahıya. Səid bəy, bayaq dediniz ki, biz bu beynəlxalq təcrübəyə də müraciət edirik. Mən istərdim ki, bu haqda biraz ətraflı danışaq ki, sistemin qurulmasında beynəlxalq standartlar necə, nə formada nəzərə alınıb? Ümumiyyətlə təqib və izləmə sistemi dünya təcrübəsində GS1 təşkilatı var. Onun baş ofisi Danimarkada yerləşir. Həmin o təşkilatın standartı var ki, beynəlxalq standartı və o üstün tutulur və bütün bu sistem rəqəmsal izləmə sistemlərində həmin o standarta əsaslanan formada həyata keçirilir. Biz də təbii ki, həmin o standartı öyrənmişik və onun əsasında işimizi, fəaliyyətimizi qurmuşuq. Bundan əlavə olaraq GS1-in hər bir ölkədə öz nümayəndəliyi var və təbii ki, bizim ölkəmizdə də GS1 Azərbaycan adı altında fəaliyyət göstərir. Bizim onlarla da əməkdaşlığımız var və biz onlarla artıq müəyyən bir xidmətlər onlar bizə təqdim edir və o bir qarşılıqlı bu əməkdaşlıq çərçivəsində biz tətbiqi strategiyanı hazırlayıb ölkəmizdə bu sistemi tətbiq edirik. Təşəkkür edirəm Səid bəy, minnətdaram sizə. Dostlar, siz də qoşula bilərsiniz 93 FM-ə. Bugün apteklərdəki kiçik qutuların arxasındakı böyük rəqəmsal dünyadan danışırıq. Səhiyyə Nazirliyi Analitik Ekspertiza Mərkəzinin dərman vasitələrinin təqib və izləmə şöbəsi müdürü Səid Fərzulayev bugün bizim qonağımızdır. Qısa bir fasiləmiz olacaq. Öncəsində Sağlam şəhər rubrikamız var. Gəlin birlikdə dinləyək Sağlam şəhəri. Ardınca xəbərlər olacaq. Daha sonra yenidən efirdə olacaq. Dostlar, diqqətiniz bizdə olsun. Sağlam Radio. Sağlam şəhər ancaq binalardan ibarət deyil. Orada yaşayan insanların rifahındadır. Uşaqlarımızın təhlükəsiz oynaya biləcəyi, böyüklərin sərin kölgədə söhbət edə biləcəyi, hamımızın təzə hava ala biləcəyimiz meydançalar və dincəlmə gövşələri. Layihələrdə belə məkanlar nəzərə alınsın. 2026 bizim şəhərimiz, bizim sağlam gələcəyimiz. Səhiyyə Nazirliyi çağırış edir. Sağlam şəhər, sağlam həyat. Sağlam Radioda sağlam xəbər.
Səhiyyə Nazirliyi Mərkəzi Kimyəvi və Toksikoloji Laboratoriyasının baş direktoru Mətanət Axundova bildirib ki, orqan transplantasiyası olunmuş xəstələrdə immunosupressiv preparatların qandakı səviyyəsinin cüzi dəyişkənliyi belə terapiyanın effektivliyinə ciddi təsir göstərə bilir. Buna görə də qanda dərman konsentrasiyasının dəqiq və etibarlı şəkildə ölçülməsi klinik baxımından həyati əhəmiyyət daşıyır. Laboratoriyada olan yüksək dəqiqlik və həssaslığa malik 2 qat kütlə spektrometriyalı maye xromatoqrafı immunosupressantların hətta çox aşağı konsentrasiyalarını belə dəqiqliklə müəyyən etməyə imkan verir. 2 qat kütlə spektrometriyalı maye xromatoqrafının seçiciliyi və dəqiqliyi çox yüksək olduğu üçün beynəlxalq səviyyədə müvafiq analizlərin həyata keçirilməsi üçün qızıl standart hesab edilir. Alınan nəticələrə əsasən müalicə həkimi uyğun dozanı seçir və nəticədə müalicənin effektivliyi və xəstənin həyati təhlükəsizliyi qorunur. Torpaqda ayaqyalın gəzməyin faydaları açıqlanıb. Hal-hazırda bütün dünyada ayaqyalın gəzmək dəbə minib. Ayaqyalın gəzmək dəbi ilk dəfə Amerika Birləşmiş Ştatlarında meydana çıxıb. Birləşmiş Ştatlarda belə insanları barefooter, yəni ayaqyalın adlandırırlar. Onlar mümkün qədər ayaqqabısız keçinməyə çalışır və bunu sağlamlıq üçün çox faydalı hesab edirlər. Barefootingin tərəfdarları sübut edir ki, ayaqyalın gəzməyə başladıqdan sonra onların sağlamlığı xeyli yaxşılaşıb. Xalq və həmçinin ənənəvi tibbdə ayaqyalın gəzməyi dəstəkləyir. Pəncəmizin üzərində çoxlu sayda bioloji aktiv nöqtələr var. Bu nöqtələr əsas orqan və sistemlərlə əlaqəlidir. Ayaqyalın gəzdikdə biz bu nöqtələr masaj edirik ki, bu da orqanların möhkəmlənməsinə, onların fəaliyyətinin yaxşılaşmasına kömək edir. Araşdırmalar göstərib ki, ayaqyalın gəzmək immun sistemi möhkəmləndirir, sinir sisteminə müsbət təsir edir, pəncənin bağlarını, sümüklərini və əzəllərini möhkəmləndirir, ayaqlarda qan dövranını yaxşılaşdırır, göbələk xəstəliklərinin qarşısını alır. Ürək-damar sistemi üçün də faydalıdır. İnsanlar bəzən çox yorğun olduqları zaman günü hansı saatı olmasının fərqi olmadan yuxuya dalırlar. Bəzən qısa yuxuya getmək insan üçün çox xeyirlidir. Qısa bir yuxunun sağlamlığa bir çox faydası var. Məsələn, gün ərzində kifayət qədər yuxu almaq stress səviyyəsini aşağı sala və ürək sağlamlığına müsbət təsir göstərə bilər. Qısa bir yuxu yalnız sizə enerji vermir, o həmçinin yaddaşı gücləndirir, yaradıcılığı artırır və ümumi sağlamlığı dəstəkləyir. Günün ortasında yatmağın kognitiv faydaları getdikcə daha çox elmi dəstək tapır. Sağlam səhər, həyata sağlam baxış. Sponsor Başa Sığorta. .93 FM-də eşidilirik dostlar. Siz də bizə qulaq asa bilərsiniz və veriliş ərzində suallarınızı ünvanlaya bilərsiniz. Əslində hər bir texnoloji yenilik sadəcə rəqəmlər yığını deyil, həm də bir rahatlıq, bir güvən vəd edir. Paşa Sığortadan sizə danışmaq istərdim dostlar. Siz də bizim efrimizə qoşulun və kifayət qədər məlumat ala bilərsiniz. Əslində dövlətin tətbiq etdiyi bu rəqəmsal nəzarət sistemi, hansı ki biz efirimiz ərzində danışırıq, hər bir vətəndaşın sağlamlıq sığortasıdır. Elə sponsorumuz Paşa Sığorta da eyni fəlsəfəyə xidmət edir. Riskləri öncədən görmək və təhlükəsizliyi təmin etmək. Ona görə də dostlar, rəqəmlər bəzən sadəcə rəqəm deyil, onlar bir xəbərdarlıqdır. Məsələn, elə ötən il təkcə Bakıda 1200-dən çox evdə yanğın baş verib. Statistika həm də bizə onu deyir ki, Bakıda mənzillərdə baş verən 34-dən çox partlayış hadisəsi böyük maliyyə itkilərinə də yol açıb. Bu hər gün bir neçə ailənin illərlə qurduğu yuvasının zərər görməsi deməkdir. Yəni insan olaraq biz hər şeyi nəzarətdə saxlaya bilmərik, amma nəticələri Paşa Sığorta ilə sığortalaya bilərik. Ev sığortası da artıq lüks deyil, bir ehtiyacdır. Ötən ilin acı rəqəmləri də bizə ehtiyatlı olmağı öyrədir. Təsadüfləri ümid etməyin dostlar, gəlin evimizi Paşa Sığorta ilə qoruyaq. Detallar üçün Paşa Sığortanın veb saytına daxil olun və elə indi Ulduz 7000 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.
Efrimizə qaldığımız yerdən davam edirik. Səhiyyə Nazirliyi Analitik Ekspertiza Mərkəzinin dərman vasitələrinin təqib və izləmə şöbəsinin müdiri bugün bizim qonağımızdır. Söhbət Səid Fərzullayevdən gedir və siz də suallarınızı yazıb Səid bəyə ünvanlaya bilərsiniz. Sizin suallarınızın hər birini Səid bəy cavablandıracaq. Fasilədən öncə biz beynəlxalq standartları öyrəndik ki, bu sistem qurulanda hansı formada beynəlxalq standartlar nəzərə alınıb, sistemin iştirakçıları kimdir? Bu haqda da Səid bəy bizə məlumat verdi. Digər bir məsələ isə istehsalçı və idxalçı şirkətlər üçün hansı öhdəliklər var Səid bəy? İstehsalçılar üçün burada biz həm xarici istehsalçıları, həm də yerli istehsalçıları nəzərdə tutub qeyd edə bilərik ki, onlar ilk növbədə həmin o istehsal etdiyi dərman vasitələrinin qablaşdırılmasını mütləq şəkildə markalanmalıdır. Və bu markalanma zamanı onlar həmin o dərman vasitələrinin qutuların üzərinə 2D data matrix kod dediyimiz, hansının əsasında ki, bu izləmə həyata keçirilir. O biraz QR koda bənzər bir koddur, bənzir. Bəli, amma biraz təsviri biraz fərqlidir deyə, qrafik təsviri. Və bu şəkildə onlar, həmin istehsalçılar bu öz istehsal etdiyi məhsulları markalanmalıdır. Təbii ki, burada istehsalçıların hazırlıq səviyyəsi də qiymətləndirilir və əgər istehsalçı hələ də müəyyən o avadanlığa, hansı ki, həmin o dərman vasitələrinin markalanması üçün istifadə olunacaq, əgər onlara hələ malik deyilsə, bu zaman öhdəlik düşür onun idxalçı şirkətinin üzərinə. Yəni idxalçı şirkət həmin o dərman vasitəsini ölkəmizə idxal etdikdən sonra öhdəlik odur ki, onu markalasın və markalamış şəkildə artıq dövrəyə buraxsın. Yəni markalanmadan onun dövrəyə buraxılması bir növ qadağan hesab olunur. Bunu daha da xüsusiləşdirsək, çünki sistemin ən görünən hissəsi apteklər və xəstəxanalardır, belə düşünürəm. Yəni gündəlik fəaliyyətində bu mexanizmdən necə istifadə etməlidirlər? Gündəlik fəaliyyət dedikdə, yəni dediyim kimi burada bizim ölkəmiz bilirsiniz ki, ən çox dərman vasitəsi idxal olunur. Yəni faiz nisbətinə götürsək, bəlkə də %95% dövriyyənin idxal payına düşür. Və təbii ki, burada idxalçı şirkətlərin öhdəliyi biraz daha artıqdır. Çünki yerli istehsalçılarımız hələ indi hal-hazırda inkişaf etməkdədir, yerli istehsalımız. Bu səbəbdən idxalçı şirkətlər artıq 2024-cü ildən bəri həmin qaydada dediyim kimi dərman vasitələrini öz anbarlarında markalayırlar. Bunun üçün xüsusi printerlər var. Həmin o printerlərdə biz onlara kodları təqdim edirik müvafiq sayda, həmin o idxal etdiyi partiyanın seriya nömrəsinə və son istifadə tarixinə müvafiq olaraq sayda biz onlara kodları veririk. Onlar həmin o printerlər vasitəsilə o kodları öz anbarlarında çap edirlər və daha sonra onun qutuların üzərinə, dərman vasitələrinin qutuların üzərinə yapışdırırlar. Yapışdırdıqdan sonra xüsusi 2D skaner oxuyucularla onlar o kodları skan edərək sistemə bildirirlər və daha sonra dövrəyə buraxırlar. Ümumiyyətlə Səid bəy, bu apteklərin müəssisələrin bu sistemə qoşulması artıq gedirmi və necə inteqrasiya olunacaqlar, necə olacaq bu proses? Bəli, ilkin mərhələdə dediyim kimi biz biraz az bir apteklə başlamışdıq pilot layihə çərçivəsində. Daha sonra biz dərman vasitələrinin genişləndirici siyahını və biz artıq demək olar ki, bütün aptekləri biz bu sistemin iştirakçısına çevirmişik və hal-hazırda bütün apteklər, ölkədə fəaliyyət göstərən bütün apteklər hal-hazırda sistemə qoşulmuş şəkildədir. Burada sistem web browser əsasındadır. Yəni siz istənilən bir web browser istifadə edərək bizim sistemin linkinə daxil olaraq sistemə qoşulmuş hesab olunursunuz. Və yaxud da əgər aptekdə öz daxili bir sistemi varsa, elektron bir sistem varsa, hansı ki satış proqramıdır və yaxud digərləri, bunları həmin o sistemi bizim sistemə inteqrasiya etməklə, təbii ki, texnik tərəfdən inteqrasiya etməklə sistemə qoşula bilərlər. Yəni bu inteqrasiya onlara nə üstünlük verəcək? Onlar öz sistemlərində işləməyə davam edəcəklər, amma eyni zamanda onlayn şəkildə məlumat mübadiləsi bizim sistemə də ötürüləcək. Bu 2D data matrix kodlarından danışdınız. Hər bir dərmanın üzərində bu kodun olması zəruridirmi, vacibdirmi?
Bəli, hətta hər dərmanın hər bir qutusunun üzərində olması vacibdir. Bəli, çünki belə sadə başa salmağa çalışın bu məsələni. Məsələn, hər hansı bir dərman vasitəsindən siz məsələn idxalçı şirkət 1000 qutu dərman vasitəsi idxal elədi. Eyni dərman vasitəsi söhbət gedir. 1000 qutu idxal etdiyi təqdirdə biz ona 1000 dənə kod veririk təbii ki. Amma o 1000 dənə kodun 1000-i də fərqli olur. Yəni onlarda 4 dənə məlumat olur ümumiyyətlə kodun daxilində. Birinci məlumat o GIT-in dediyimiz həmin o qlobal identifikasiya nömrəsidir. Bəli. O bütün həmin o dərmanların hamısında eynidir. Bəli. Partiya nömrəsi o da eyni olacaq, çünki eyni partiyadan idxal olunub və son istifadə tarixi də eyni olacaq bütün 1000-də də. Yeganə fərqlənən bir identifikator olacaq, o da sıra nömrəsidir. O da belə misal olaraq deyim ki, məsələn hesab edin ki, məsələn 1-dən 1000-ə kimidir məsələn. Və hər biri fərqlidir. Hər birinə bir sıra nömrəsi qoyulacaq. Və sıra nömrəsi qoyulacaq və artıq bu hər bir kod unikal hesab olunacaq, çünki fərqlidir, təkrarlanan deyil və dərman vasitələrinin qutuların üzərinə yapışdırılan sonra hər bir dərman qutusu ayrı-ayrılıqda izlənilir. Yəni burada izləmə artıq dərman vasitəsinin adı üzərindən getmir. Bəli. Hər bir qutu üzərindən gedir. Qutu üzərindən ona məxsus şəkildə. Maraqlıdır ki, bu sistem təkcə qurumlar üçün deyil, belə deyim də, vətəndaşın özü üçün də təhlükəsiz deməkdirmi? Yəni sadə istifadəçi də dərmanı özü yoxlaya biləcəkmi? Bəli, təbii ki, bizim elə bu ən böyük üstünlüyü, bu əsas əhali üçün olan üstünlüyü odur ki, bəli, vətəndaşlarımız artıq mobil əlavə vasitəsilə bəli, artıq tətbiq hazırlanıb, yaxın zamanlarda Apple Store, Play Store marketlərində də yerləşdiriləcək. Onlar dərman vasitəsini aldığı zaman aptek təşkilatından həmin o mobil tətbiq vasitəsilə oradakı data matrix kodu oxudaraq qabaqlaşdırmasının üzərində müvafiq məlumatlar əldə edəcək o dərman vasitəsi haqqında. Orada həm onun dövlət qeydiyyatı ilə bağlı keçib-keçməmədiyi məsələsi, dərman vasitəsinin məlumatlarıdır, onun əmtəə nişanının adıdır, dozasıdır, qabaqlaşdırma miqdarıdır, dərman formasıdır və digər məlumatlar orada yer alacaq. Əlavə olaraq onun istifadə üzrə təlimatı görə biləcək, o mobil tətbiq vasitəsi yerləşdiriləcək orada da. Və ən əsas da burada məsələ əgər həmin o məlumatlar çıxmadığı təqdirdə, yəni əgər mobil əlavə üzərindən bir dərman tapılmadığı məlumatı görərsə, o zaman təbii ki, dövlət qurumuna məlumat verməlidir ki, mən filansa aptek təşkilatından dərman almışam, dərman kodunu oxuduram, amma kod tapılmır. Bu deməkdir ki, artıq bu dərman vasitəsi ya saxta şəkildə dövrəyə buraxılıb, ya dövlət qeydiyyatı olmadan dövrəyə buraxılıb. Burada elə bil bizim üçün artıq əhalimiz də bizə bir dəstək olacaq bu nəzarət prosesi, köməkçi rolunda bəli bizə çıxış edəcək artıq vətəndaşlar. Eyni zamanda əgər orada bizdə dərman vasitəsi sorğusu bölməsi olacaq. Əgər vətəndaşa məsəl üçün resept vasitəsi hansısa bir dərman vasitəsi təyin olunubsa, o dərman vasitəsinin həmin o adını orada qeyd edərək olduğu məkana ən yaxın hansı aptek təşkilatında o dərman vasitəsinin olması barədə məlumat əldə edəcək, bəli. Və o artıq yəni əlində resept bir-bir düşüb apteklərdə axtarmayacaq da dərmanı. Artıq o biləcək ki, məsələn, özdə ona tələb olunan minimum say nə qədərsə o qədər. Məsələn, ona bir 3 qutu dərman yazılıb hansısa bir dərmanda və əgər ona yaxın aptekdə, bəli, ən azı 3 qutu varsa, o apteki biz ona təşrif edəcəyik. Yəni o aptekdə bir dənə varsa biz onu təşkil etməyəcəyik, göndərməyəcəyik, bəli. Əslində doğrudan da çox ideal sistemdir. Heç zaman vaxtı ikən ağlımıza gəlməyən bu rəqəmsallaşmanı artıq tibb sistemində ən çox da dərmanlarda görə bilir. Doğrudan da biz bir reseptlə aptekə gedirik, yoxdursa, hətta oradakı əməkdaşa deyirik ki, bir zəng gəlin, o bir aptekinizdə görün varsa, biz gedək. Və geyim sahəsində biz hər zaman məsələn bir geyim alırdıq, bir ətir alırdıq, onun orijinallığını yoxlamaq üçün müəyyən bir saytlar vardı, yoxlayırdıq və doğrudan da zaman artıq elə gəlib çatıb ki, biz istifadə etdiyimiz dərmanların da Səid bəy dediyi kimi orijinallığını yoxlaya biləcəyik, ölkəyə saxta yollarla girib-girmədiyini, dövlət nəzarəti ilə girib hər bir şeyi rahatlıqla yoxlaya biləcəksiniz. Hətta neqativ hallar olduqda belə siz bu haqda məlumat verib elə kömək edə biləcəksiniz dostlar. 055 93 490 93 nömrəsinə yazın, göndərin. Bugün elə bir sistemdən danışırıq ki, bu sistem hər bir həbin, hər bir belə deyim, sizin dərmanınızın, şərbətinizin saxtalıqdan uzaq, orijinal və təhlükəsiz olduğuna zəmanət verəcək. Çünki sizin sağlamlığınız Sağlam Radionun hər zaman prioritetidir dostlar. Siz də yazın, suallarınızı göndərin. Sual-cavab rubrikamız var. Gəlin qısa olaraq onu dinləyək. Daha sonra efirimizə davam edəcəyik.
Farmakonəzarət nədir? Dərman vasitələrinin əlavə təsirlərinin və dərman vasitələrinin istifadəsi zamanı yaranan arzuolunmaz nəticələrin aşkarlanması, qiymətləndirilməsi və qarşısının alınması istiqamətində həyata keçirilən fəaliyyətdir. Sağlam səhər, həyata sağlam baxış. Sponsor Başa Sığorta. Səhəriniz bir daha xeyirli olsun dostlar. 93 FM-də Sağlam Səhərdəyik. Dünya dəyişir və biz də bu dəyişikliklərin mərkəzindəyik. Artıq dərman qutusundakı bir kod bizə o məhsulun bütün tarixçəsini deyə bilər. Bu rəqəmsal şəffaflıq həm dövlət, həm də vətəndaş üçün olduqca böyük bir rahatlıqdır. Bugün Səhiyyə Nazirliyi Analitik Ekspertiza Mərkəzinin dərman vasitələrinin təqib və izləmə şöbəsinin müdiri Səid Fərzullayev bizim qonağımızdır və siz də suallarınızı yazıb göndərə bilərsiniz. Səid bəy sizin suallarınızın hər birini cavablandıracaq. Odur ki, vaxt itirmədən yazın, göndərin. Çox maraqlı bir sistemdən danışırdıq və bu sistemin çox böyük ehtimal ki, yəni belə geniş miqyaslı sistemin arxasında ciddi bir texnoloji baza dayanır Səid bəy və maraqlıdır ki, bu sistemin texniki imkanları nələrdir və məlumatlar bazası necə saxlanılır, necə formalaşır ümumiyyətlə? İlk öncə onu qeyd etmək istədim ki, bu sistemin qurucusu Türk şirkətidir və həmin o Türk şirkəti bu sistemi Türkiyədə də tətbiq edir. Artıq 10 ildən çoxdur ki, o təcrübəyə malikdirlər və onlarla bu sistemin qurmağımız əsas məqsədlərdən biri onların o geniş o təcrübəyə malik olması və yarana biləcək bütün risklərin artıq nəzərə aldıqlarını və operativ şəkildə müdaxilə etməkləridir. Bizim ölkədən öncə bu sistem regionumuzda başqa bir ölkədə də tətbiq ediblər və texniki dəstək də onlar tərəfindən həyata keçirilir hal-hazırda. Bundan əlavə olaraq bizim Səhiyyə Nazirliyinin rəqəmsal səhiyyə mərkəzi ilə birlikdə onlar həmin o siz qeyd etdiyiniz texnoloji infrastrukturu burada qurublar və təbii ki, həmin o bizim serverlər dediyimiz serverlərdə dövlət hökumət buluduna da köçürülmüşdür. Artıq orada da o yer almaqdadır və buradakı ən böyük dediyim kimi pay yenə də düşür həmin o şirkətin üzərinə. Və biz öz növbəmizdə burada hər hansı bir texnoloji və texniki nəsə bir zərurət yarandığı təqdirdə biz dərhal onlara məlumat veririk və onlar tərəfindən bu həmin o işlər icra olunur. Səid bəy, bəs sürətlə gedir də bu sistemin belə deyim inkişafıdır, yaranması artıq baş verib. Əlavə imkanların, kontrolların tətbiq olunması mümkündürmü? Bəli, biz artıq 2 ilə yaxındır bu sistemi ölkəmizdə tətbiq edir və istifadə edirik. Düzdür, bu bizim üçün də bir yenilik idi, təbii ki, özümüz üçün və biz hər dəfə hər hansı bir risk yarananda və yaxud nəyəsə bir ehtiyac yarandığı təqdirdə təbii ki, biz sistemin təkmilləşdirilməsi üçün əlavə funksionallıq tələb edirik, əlavə texnoloji hansısa bir əməliyyatın həyata keçirilməsi üçün zəruri lazım olan tədbirlərin görülməsini xahiş edirik və artıq bu 2 il ərzində sistem həqiqətən çox təkmilləşdirilib bizim tərəfimizdən və bu təkmilləşdirmə işləri də mən davam etdirilir. Yəni davam olaraq bizim tərəfimizdən bu təkliflər olunur. Bu rəqəmsallaşma dönəmində ən çox belə deyim bəyənilən, ən çox bəyəniləndən daha çox təqdir görülən, ehtiyacı olan sistemlərdən biri də məhz elektron resept sistemidir. Elektron resept sistemi ilə çox maraqlıdır ki, bu sistemin inteqrasiyası nəzərdə tutulubmu Səid bəy? Bəli, hətta artıq yekunlaşıb inteqrasiyası. Biz bunu ötən ilin ortalarında yekunlaşdırmışıq və artıq elektron resept sistemi ilə dərman vasitələrinin təqib və izləmə sistemi inteqrativ şəkildə bir-birinə çalışır
əvvəl məsələn aptek təşkilatı elektron resept sisteminə ayrıca daxil olmalı idi. Təqib izləmə sisteminə ayrıca daxil olurdusa, birində elektron resepti açırdı, birində dərman vasitəsinin satışını həyata keçirirdi. Amma indiki mərhələdə artıq onlar yalnız dərman vasitəsinin təqib izləmə sisteminə daxil olur. Orada reseptin nömrəsi ilə resepti sorğulayır. Artıq həmin o elektron resept sistemindəki olan məlumatı sistem vasitəsilə ötürülür təqib izləmə sisteminə və reseptdə yazılan və reseptdəki məlumatlar açılır artıq dərman vasitəsinin təqib izləmə sisteminə. Yəni hamısı bir arada artıq. Bəli, hal-hazırda hamısı dərman vasitəsinin təqib izləmə sistemində həyata keçirilir. Saxta dərmanların qarşısının alınmasında bəs bu sistemin rolu nədən ibarətdir? Rolu dediyim kimi həmin o bayaq da biz bunu qeyd etdik, data matrix kodlarla olan izlənmədir və əgər hər hansı bir data matrixi skan etdiyimiz zaman hər hansı bir xəta baş verərsə, biz artıq əlavə olaraq araşdırma aparırıq həmin o dərman vasitəsinin seriyası üzərindən, onun dövlət qeydiyyatı yoxlanılır. Əgər dövlət qeydiyyatına alınıbsa belə, həmin partiyanın bizim ölkəmizə rəsmi qaydada idxal olunması barədə müvafiq məlumat bazasına baxış keçirilir. Əgər həmin o seriya orada aşkar edilmirsə, bu o deməkdir ki, artıq o seriya ölkəmizə qaçaq yolla daxil olub və yekunda həmin o saxta dərman vasitələrinin dövrədə aşkarlanması həyata keçirilir. Dəyərli dinləyicilər, bəzən aptekə gedəndə və ya dərman qutusunu əlimizə alanda ağlımızdan onlarla sual keçir. Görəsən bu dərman orijinaldırmı, son istifadə tarixinə tam əmin ola bilərmi? Baxın, bugün bu sualları birbaşa Səid bəy cavablandırır. Səhiyyə Naziri Analitik Ekspertiza Mərkəzinin dərman vasitələrinin təqib və izləmə şöbəsinin müdürüdür Səid bəy və siz də suallarınızı rahatlıqla 055 93 490 93 nömrəsinə yaza bilərsiniz. Rəqəmsal təhlükəsizlik barədə qaranlıq qalan məqamları birlikdə aydınlaşdıraq dostlar. Dağğanı dəyişməyin xəbərlər olacaq. Ardınca reklamları dinləyəcəksiniz. Daha sonra gözəl bir musiqi fasiləsi olacaq və efrimizə qaldığımız yerdən davam edəcəyik. Sağlam radioda sağlam xəbər. Son vaxtlar hicama üsulu ilə müalicəyə maraq göstərənlərin sayı xeyli artıb. Hicamanın insan sağlamlığı üçün xeyirli olduğu deyilir. Həkimlər isə onu qəti şəkildə inkar etməsələr də, müalicə gözləməyin doğru olmadığı qənaətindədirlər. Hicama əslində qan alma, bədəndə olan çirkli toksik qanın xaric olması deməkdir. Hicama şəkərli diabet, hipertoniya, revmatizm, sinir sistemi ilə əlaqədar yuxusuzluq, başda və gözdə olan ağrılar zamanı səmərəli rol oynayır. Həkim-terapevt Zakir Quliyev bununla əlaqədar bildirib ki, hicamadan müalicə gözləmək düzgün deyil, ondan dəstəkləyici müalicə kimi yararlanmaq olar və yalnız həkim göstərişi ilə edilməlidir. Xroniki baş ağrısı ayda 15 gün və ya daha çox tezliyi ilə baş verən, ən azı 3 ay ardıcıl davam edən davamlı və təkrarlanan baş ağrısı formasıdır. Bu vəziyyət daha az baş verən epizodik baş ağrılarından fərqlənir. Bu baş ağrılarının səbəbləri müxtəlifdir. Bunlara genetik faktorlar, hormonal dəyişikliklər, ətraf mühitin təsirləri, stres və həyat tərzi daxil ola bilər. Xroniki baş ağrılarının müalicəsi müxtəlifdir və dərmanların həyat tərzinin tənzimlənməsinin və profilaktik tədbirlərin birləşməsini əhatə edə bilir. Bu vəziyyəti idarə etmək çox vaxt hər bir insanın yaşadığı unikal şiddətləndiriciləri və simptomları nəzərə alaraq fərdi yanaşma tələb edir. Mübarizə strategiyaları, profilaktik tədbirlər və gündəlik həyata təsirini bilmək, sözü gedən vəziyyətin həlli və davamlı bu vəziyyətdə olan insanlar üçün ümumi həyat keyfiyyətinin yaxşılaşdırılmasının vacib aspektləridir. Dispepsiyanın qarşısının alınması üsulları müəyyənləşib. Həzmsizlik tibbi ədəbiyyatda dispepsiya kimi tanınan həzm problemidir. Bu vəziyyət mədə ağrısı, şişkinlik, mədə yanması, həzm pozğunluğu və bəzən ürək bulama kimi müxtəlif simptomlarla xarakterizə olunur. Düzgün olmayan və ya yanlış qidalanma vərdişləri, stres, mədə turşusunun artması, yemək borusu, peristatika zəifliyi və bəzi dərmanların yan təsirləri kimi bir çox səbəb ola bilər. Həzmsizliyin qarşısını almaq və ya simptomları aradan qaldırmaq üçün bəzi vacib üsullar var. Sağlam qidalanma həzmsizliyin qarşısını almaq üçün əsasdır. Yüksək lifli qidalar, təzə tərəvəzlər, meyvələr, bütün taxıllar və az yağlı protein qəbulu həzmi yaxşılaşdıra bilər. Porsiya ölçülərini azaltmaq, ağır, ədviyyatlı və ya yağlı qidalardan qaçınmaq da faydalı ola bilər. Yavaş-yavaş çeynəmək və udmaq həzmi asanlaşdırır. Tez-tez kiçik hissələrlə yemək mədənin həddindən artıq yüklənməsinin qarşısını ala bilər.
Sağlam səhər. Bütün ailəniz burada sağlam olacaq. Sağlam səhər. Həyata sağlam baxış. Sponsor Başa Sığorta. ...93 FM-də saatlarımız 8:51-i göstərir və bugün qonağımız Səid bəy ilə birlikdə az öncə çox maraqlı məqamlara toxunduq. Dərmanların istehsaldan aptekə qədər hər addımının izlənməsi və bu isə təhlükəsizliyə rəqəmsal bir zəmanətdir. Əslində həyatımızın hər sahəsində bu zəmanətə ehtiyacımız var bizim dostlar. Paşa Sığortadan danışmaq istərdim sizə. Elə sükan arxasında olduğunuz avtomobilləri götürək dostlar. Maşınımızın bir texniki sazlığına nəzarət etmək, əgər bizim borcumuzdursa, yolda baş verə biləcək gözlənilməz halların maddi nəticələrinə nəzarət etmək isə Paşa Sığortanın işidir. Və böyük filosof Fransız Bekonun belə bir fikri var. Deyir, ağıllı insan fürsətləri gözləmir, onları özü yaradır. Təhlükəsizlik də belədir. Biz qəzanı gözləməməliyik, onun gətirəcəyi fəsadları öncədən həll etməliyik. Paşa Sığorta məhz bu həllin ünvanıdır. Avtomobilinizin sığortası olanda yolda qarşılaşdığınız hər hansı nasazlıq və ya qəza sizin üçün böyük maliyyə probleminə çevrilmir. Həyatınızı və yolunuzu nəzarətdə saxlayın dostlar. Öz sağlığınızı necə vitaminlərlə, müayinələrlə diqqət yetirirsinizsə, avtomobilinizin sığortasına da elə yanaşın. Bu həm özümüzə, həm də yoldakı digər insanlara olan hörmətimizin göstəricisidir. Suallarınız üçün Ulduz 7000 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz və daha ətraflı məlumat üçün Paşa Sığortanın rəsmi web saytına daxil olun. Avtomobilin check-up vaxtını ötürməyin dostlar. Efrimizə qaldığımız yerdən davam edirik və sizə vaxt itirmədən 055 93 490 93 nömrəsinə suallarınızı yazın, göndərin. Səhiyyə Nazirliyi Analitik Ekspertiza Mərkəzinin Dərman Vasitələrinin Təqib və İzləmə Şöbəsi müdiri Səid Fərzulayev bugün bizim qonağımızdır və sizin də suallarınızı hər an cavablandırmağa hazırdır. Səid bəy, bəzən dərmanlar səbəbləri müxtəlif ola bilər. Yəni müəyyən səbəblərə görə bazardan geri çağırılır və bu yeni sistem çox maraqlıdır ki, bu prosesi necə dəyişəcək? Yəni geri çağırma proseslərinə təsiri hansı formada olacaq? Bəli, sizin də qeyd etdiyiniz kimi müəyyən hallarda istehsalçı tərəfindən və yaxud da tənzimləyici orqan tərəfindən dərman vasitəsinin hansısa partiyasının geri çağırılması barədə qərar verilir. Qərar təbii ki, verilir tənzimləyici orqan tərəfindən, amma müraciət daxil ola bilər istehsalçı tərəfindən ki, həmin dərman vasitəsinin istehsal zamanı hər hansı bir xətaya görə biz həmin o dərman vasitəsi seriyasını geri çağırmasını istəyirik. Və təbii ki, bu zaman müraciət daxil olanda bizim quruma aidiyyəti şöbə tərəfindən məlumat verilir qeydiyyat vəsiqə sahibinə, həmin o dərman vasitəsinin qeydiyyat vəsiqə sahibinə və daha sonra başlanılır onun geri çağırılması. Geri çağırılma aptekdən depoya mərhələ səviyyəsində, daha sonra tibb müəssisəsindən depoya və onlar hamısı yekunda depoda yığılaraq sayılır və aktlaşdırılır və məhv edilmir və yaxud da geri göndərilir. İndi baxır istehsalçının tələbinə. Yeni sistemdə bu necə nəzərdə tutulur? Bəli, yeni sistemimizdə bizim təqib və izləmə sistemində geri çağırılma bildirişi deyə bir alt modulumuz var. Biz həmin qərar qəbul edildikdən sonra həmin o dərman vasitəsinin həmin o seriyasını biz ora daxil edirik və təbii ki, qərara dair müvafiq məlumatlar da ora daxil olunur və artıq sistem üzərindən həmin o dərman vasitəsini satmaq istəyən, o partiyanı satmaq istəyən aptek təşkilatı və yaxud da onu istehlak etmək istəyən tibb müəssisəsi onu satmaq istədikdə və ya istehlak etdikdə ona bir bildiriş gəlir sistem tərəfindən ki, bu seriya artıq geri çağırılıb, siz bunu sata bilməzsiniz və yaxud istehlak edə bilməzsiniz. Və yəni istəsə belə texniki cəhətdən sistem buna imkan vermir ki, aptek təşkilatı həmin dərman vasitəsinin həmin partiyasını vətəndaşa satsın. Yəni bu şəkildə də bu bizim sistemdə nəzərdə tutulur və tətbiq olunur. Digər tərəfdən qeyri-qanuni dərman dövriyyəsi məsələsi var. Bu əslində bütün dünyada var olan bir şeydir. Çox maraqlıdır ki, bu mexanizm bu sahədə real olaraq bir dəyişikliklər vəd edirmi? Effektivliyi necə olacaq qeyri-qanuni dərman dövriyyəsi ilə mübarizədə? Əslində biz
beynəlxalq təcrübəyə baxsaq və Ümumdünya Səhiyyə Təşkilatının son hesabatlarına nəzər salsaq, biz orada görə bilərik ki, yəni kəskin bir artım var. Həmin o qeydiyyatçız dərman dövriyyəsində azalma faktları var ki, yəni o sistemin tətbiqi ilə hardasa 50-60%-ədək azalma müşahidə olunub son hesabatlarında. Və bu artıq onun göstəricisidir ki, həqiqətən də bu bir alət kimi çox effektivdir ki, siz dövriyyədə saxta və yaxud qeydiyyatçız dərman vasitələrini aşkar edəsiniz. Və təbii ki, indi bizdə bu şəkildə bu icra olunduqdan sonra tam bütün biz dərman bazarını əhatə etdikdən sonra düşünürəm ki və əminəm ki, bu bizim üçün də çox effektiv bir vasitəyə çevriləcək və biz də həmin dövriyyədə olan o qeydiyyatçız və saxta məhsullarını dövriyyəsinin qarşısını almış olacağıq. Sizin də sistemlə bağlı, dərmanların izlənilməsi, keyfiyyəti ilə bağlı suallarınız varsa, yazın suallarınızı 055 93 490 93 nömrəsinə göndərin. Yavaş-yavaş saatın sonuna yaxınlaşırıq dostlar. Qısa bir musiqi fasiləmiz olacaq. Daha sonra yenidən efirdə olacaq. Diqqətiniz bizdə olsun, dağğanı dəyişməyin. Sağlam səhər, həyata sağlam baxış. Sponsor Başa Sığorta. Efirdəyik dostlar, 93 FM-də ikinci saatımız başlayır. Paşa Sığortanın sponsorluğu ilə Sağlam Səhərdə bugün ölkəmizdə dərman vasitələrinin dövriyyəsinə rəqəmsal nəzarət və təhlükəsizlik necə təmin olunur? Səid bəy bu haqda danışır. Qonağımız Səid Fərzullayevdir, Səhiyyə Nazirliyi Analitik Ekspertiza Mərkəzinin dərman vasitələrinin təqib və izləmə şöbəsinin müdürüdür. Səid bəy 055 93 490 93 bizim WhatsApp nömrəmizdir. Siz də suallarınızı vaxt itirmədən yazıb göndərə bilərsiniz. Fasilədən öncə saxta dərmanlarda bu sistem necə işə yarayacaq və yaxud da qeyri-qanuni dərman dövriyyəsi, bu məsələləri danışdıq. Uyğunsuzluq halında isə digər bir məsələ isə odur ki, bir uyğunsuzluq halı yaşanarsa, Səid bəy, hansı cərimələr və ya sanksiyalar nəzərdə tutulub? Uyğunsuzluq dedikdə ola bilər biraz belə çox məsələn qeyri-qanuni dərman dövriyyəsinə mübarizədə biz effektivlikdən danışdıq. Yəni ki, sistemdəmi deyim, bu dərmanların dövriyyəsinəmi deyim, bir hansısa uyğunsuzluq olarsa burada cəriməmi, bir sanksiya mı tətbiq olunur? Lap belə kökündən vurduq məsələn, amma istəyirik ki, hər şeyi aydınlaşdıraq. Bəli. Deməli, əgər bu hansısa bir dərman vasitəsi saxtadır və yaxud da dövlət qeydiyyatı olmadan ölkəmizdə dövriyyədədir, bu o deməkdir ki, artıq o bizim sistemdən kənardadır, yəni bizim sistemə bu daxil olunmayıb və bu şəkildə aşkar edilir ki, yəni bizim sistemdə niyə yoxdur? Yəni dövriyyədə var, amma sistemdə niyə yoxdur? Sual yaranır təbii ki və araşdırılır, bəli, müəyyən olunur ki, bu dövlət qeydiyyatı alınmadan ölkəyə idxal olunub və yaxud hansı bir yoldan gətirilib. Bu zaman təbii ki, həmin o aptek təşkilatı, hansı ki bunu vətəndaşa satır, onlar məsuliyyətə cəlb olunur. Həmin bizim mərkəzin əczaçılıq müfəttişi şöbəsi tərəfindən mütəmadi olaraq yoxlamalar keçirilir. Yoxlamalar həm plan üzrə həyata keçirilir, illik plan üzrə, həm də planlankənar yoxlamalar keçirilir. Planlankənar yoxlamalar vətəndaşdan daxil olan şikayətlər əsasında həyata keçirilir və ya hər hansı bir digər dövlət orqanının müraciəti əsasında və eyni zamanda kütləvi informasiya vasitələrində yayılmış bir məlumat əsasında bu zaman planlankənar yoxlamalar həyata keçirilir onlar tərəfindən və həmin o aparılan yoxlamalar zamanı təbii ki, bu dərman vasitələri aşkar olunduğu təqdirdə həmin aptek təşkilatı barəsində inzibat tənbih növü tətbiq olunur və onlara İnzibat Xətalar Məcəlləsinin müvafiq maddələri üzrə inzibat xəta haqqında protokollar tərtib olunaraq aidiyyəti üzrə ya fiziki şəxslər olduğunda Səhiyyə Nazirliyinə, hüquqi şəxslər olduqda isə aidiyyəti üzrə hüquq mühafizə orqanları məhkəmələrə göndərilir və orada baxılır. Səid bəy, belə bir sistemin tətbiqi qanunvericilik bazasında da dəyişikliklər tələb edir deyə düşünürəm. Bu istiqamətdə, yəni mövcud qanunvericilikdə sistemlə bağlı dəyişikliklər aparılıbmı və ya nəzərdə tutulubmu dəyişikliklər?
Çox yaxşı bir mövzuya toxundunuz. Bəli, bizdə ilk növbədə 2024-cü ilin iyul ayında Azərbaycan Respublikası Nazirlər Kabineti tərəfindən sistemin əsasnaməsi təsdiq olundu. Ümumiyyətlə ilk öncə qeyd edim ki, bu sistemin tətbiqi ölkə başçısının müvafiq fərmanı əsasında yaradıldı və təbii ki, o fərmanda bir sıra dövlət qurumlarına tapşırıqları verildi. Və Nazirlər Kabineti tərəfindən həmin o sistemin əsasnaməsi təsdiq olundu 2024-cü ilin iyul ayında. Və bizim əczaçılıq fəaliyyətini belə çox da tənzimləyən ən böyük, ən ali sənədimiz olan, normativ sənədimiz olan dərman vasitələri qanundur. Bu qanunda dərman vasitələrinin təqib və izləməsi anlayış kimi verilib hal-hazırda ki, nədir? Onun anlayışı nədir? Bəli. Və hal-hazırda Səhiyyə Naziri tərəfindən həmin o dərman vasitələri haqqında qanuna dəyişiklik barədə sənəd layihəsi hazırlanıb və sənəd layihəsi hal-hazırda Nazirlər Kabinetində baxılır. Ümid edirik ki, yaxın zamanda aidiyyəti üzrə digər dövlət qurumlarına veriləcək və razılaşdırılıb təsdiq ediləcək. Orada yeni düzəlişlər nə nəzərdə tutulub? Artıq təqib və izləmə sistemi barədə yeni bir maddə əlavə olunacaq dərman vasitələri qanununa. Və o maddə sırf ancaq dərman vasitələrinin təqib və izləməsi haqqında olacaq. Və bütün o vacib məqamlar bu prosedur barədə